Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ala Muhammedin ve alihi tahirin. Ve la'nu daimu ala a'daihim ecma'in. Mübarək Ramazan ayının bizə öyrətdiyi təlimlərdən, dərslərdən, ibrətlərdən biri də fəqirləri, miskinləri yada salmaq və xatırlamaqdır. Biz bundan qabaqki söhbətlərin birində Şəbaniyə xutbəsindən bir hissə qeyd etdik ki, İslam Peyğəmbəri sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, وَتَصَدَّقُوا عَلَى فُقَرَائِكُمْ وَمَسَاكِينِكُمْ buyurur ki, fəqirlərinizə və miskinlərinizə fəqirlərdən daha pis vəziyyətdə olan insanlara sədəqə verin, onlara köməklik eləyin. Deməli, mübarək dinimiz bizə adi günlərdə olduğu kimi mübarək Ramazan ayında da fəqirləri yada salmağı xatırladır. Biz mübarək Ramazan ayının namazlarında, yəni gündəlik namazlarımızda mübarək Ramazan ayında namazdan sonra müəyyən dualar var, onları oxuyuruq. O dualardan biri də bildiyiniz kimi Ya Aliyyu Ya Azim duasıdır. Bir də Allahümmə ədxil alə əhlil quburi surur duasıdır ki, bu dualar günorta namazlarından və axşam namazlarından sonra oxunur. Hər gün demək olar bu duaları oxuyurlar. Baxın, bu Allahümmə ədxil alə əhlil quburi surur duasında cəmisi bir yerdə qəbir əhlinə bu cür, Allahdan bu cür dua edirik ki, Allahım, qəbir əhlinə surur şadlıq əta elə. Və yaxud cəmisi bir yerdə deyirik, Allahümmə şfi kullə marid. Bütün mərizlərə, xəstələrə Allahım şifa ver. Amma bu duanın 7 yerində müxtəlif şəkillərdə fəqirlər, fəqirlik və onlara kömək etmək yada düşür. Məsələn, bir yerdə buyurulur ki, Allahümmə əğni kullə fəqir. Allahım, bütün fəqirləri ehtiyacsız elə, varlı elə, fəqirliklərini aradan apar. Və buyurulur, Allahümmə əşbi' kullə cəi'. Allahım, bütün acıları doydur. Üçüncü, Allahümmə əqsu kullə uryan. Allahım, bütün paltarsızları, üryanları paltarla təmin elə, paltar əta elə. 4. Allahümmə qdi dəynə kulli mədin. Bütün borcuların borcunu ödə. 5. Allahümmə sudda fəqrənə biğinək. Allahım, öz sərvətinlə, var dövlətinlə, varlığınla fəqirliyimizi aradan apar. 6. Allahümmə qdi annəddəyn. Allahım, bizdən borcu ödə, əda elə borcumuzu. 7. Və əxninə minəl fəqr. Bizə fəqirlikdən varlı elə, bizə fəqirlikdən nicat ver, ehtiyacımızı, fəqirliyimizi aradan apar. Baxın, bir duada 7 dəfə müxtəlif şəkillərdə Allahdan fəqirliyin aradan aparılmasını istəyirik. Təbii ki, bu şərtlə ki, özümüz də fəqirliyin aradan getməsində vasitə olaq. Oturub gözləməyək ki, elə biz dua eləyək, başqaları geçsin, kimlərəsə kömək eləsin. Xeyr. Özümüz dua edirik və duamızla bərabər məsumlar aleyhissalam etdiyi kimi özümüz də o duanın müstəcab olmasında, həyata keçməsində əlimizdən gələni etməliyik. İmam Sadiq aleyhissalam mübarək bir rivayətdə belə buyurur. Bu rivayət Mən lə yəhduruhul fəqih kitabında gəlib, Şeyx Sadıq Rəhməhullah gətirib, cild 2 səhifə 73, hədisin rəqəmi 1766. Buyurur ki, İnnəmə faradallahu azza və cəllə siyamə liyəstəviyə bihil ğaniyyu vəl fəqir. Deyir, Allah orucu buna görə fərz edib ki, varlı ilə kasıb bərabərləşsin. Sonra buyurur ki, çünki varlı adam acılığı hiss eləmir, acılığı dadmır ki, fəqirə də rəhm eləsin. Çünki varlı şəxs hər nə istəsə onu əldə etməyə qadirdir. Hər yemək istəsə, ürək istəsə gedib pul verib ala bilir. Və Allah bəndələri arasında bərabərlik yaratmaq istəyir. Və varlıya da acılığın dərdini, məşəqqətini və acılığı dadızdırmaq istəyir ki, onun qəlbi zəifə qarşı, kasıba qarşı yumşalsın. Deməli, orucun bir fəlsəfəsi və faydası da bundan ibarətdir ki, varlı ilə kasıb təbəqə arasında bərabərləşmə əmələ gətirir. Yəni, həm kasıbın ayıdır, mübarək Ramazan ayı və həm də varlının ayıdır. Varlı savab qazanır və mənəviyyat toplayır bununla, axirətə azuqa toplayır özü üçün, fəqirlərə yardım etdikcə, kasıb da maddi cəhətdən yaxşılaşır. Burada əlbəttə varlı deyərkən nisbi varlıqdan söhbət gedir. Söhbət bundan gelmir ki, bir nəfər neçə dənə villası olmalıdır, nə qədər maşın olmalıdır, neçə dənə dükanı olmalıdır ki, varlı olsun və başlasın kasıblara kömək etsin. Xeyr, burada varlıdan məqsəd budur ki, o insanlar ki, kasıblar, onların yeməyə, içməyə heç neyləri yoxdur. Amma sən onların nisbətdə bir qədər vəziyyətin, iqtisadi vəziyyətin, sosial durumun yaxşıdır, sən eləyə bilərsən onlara
fəqirlərə kömək eləyəsən. Və məqsəd də bu deyil ki, kasıblar ancaq otursunlar, gözləsinlər ki, elə biz başqası bizi dolandıracaq. Xeyr, mübarək dinimizdə başqa hədislərə, mənbələrə baxanda orada işləyib ruzu qazanmağı da təşviq edilir. Bəs bu rivayətləri, hədisləri cəm eləyəndə belə bir məna başa düşə bilərik, belə bir nəticəyə gələ bilərik ki, əlindən gələn qədər sən də işlə, çalış, yəni işin gücün olsun, işlə pul qazan, amma olmayandan sonra, kasıb olandan sonra varlı mömin qardaşlar həmin kasıblara kömək etməlidirlər ki, o dünyalarını bu vasitə ilə abad eləsinlər. Fəqirlərə yardım etmək, kömək eləmək o qədər mühüm bir məsələdir ki, hətta Quran-ı Kərimin Müddəssir surəsinə baxanda 42 və 44-cü ayələr, 42-dən 44-cü ayəyə qədər görürsən ki, cəhənnəm əhlini cəhənnəmə salan səbəblərdən biri də budur. Surədə buyurulur ki, cənnət əhli cəhənnəm əhlindən soruşur ki, Əuzu billahi minəşşeytanirracim, Bismillahirrahmanirrahim, Mə sələkəkum fi saqarin, sizi səqərə cəhənnəmə salan nədir? Qalu ləm nəku minəl musallin. Dedilər, biz namaz qılanlardan deyildik. Baxın, birinci mühüm məsələ, namaz qılanlardan deyildik deyirlər. Yəni, namaz əhli deyildilər. Allah cəhənnəm əhlindən soruşur, cənnət əhli cəhənnəm əhlindən soruşur. Allah onların dialoqunu Quranda buyurur ki, onlar deyərlər, biz namazlanlardan deyilik. Nəticə bu oldu, gəldik cəhənnəmə düşdük. وَلَمْ نَكُ نُطْعِمُ الْمِسْكِينَ وَلَمْ نَكُ نُطْعِمُ الْمِسْكِينَ Və biz miskini doyuran deyildik. Miskinə təam ətaləyən deyildik. Baxın, iki xüsusiyyətləri qeyd olunur ki, bu insanlarda bu xüsusiyyət yox idi deyə. Bu iki xüsusiyyət və başqa xüsusiyyətlərdə bu insanlar nə oldu? Cəhənnəm əhli oldular. Həmçinin İnsan surəsinə baxanda 8-9-cu ayələr görürsən ki, bu ayələrdə Əhlül-Beyt aleyhissalam oruclu ikən həm şiə təfsirlərində qeyd olunub, həm Əhl-i-Sünnə təfsirlərində oruclu ikən öz yeməklərini, öz iftarlarını bir gün miskinə, bir gün yetimə, bir gün əsirə əta eləyiblər və özləri az yatıblar. Ayə buyurur ki, وَيُطْعِمُونَ الطَّعَامَ عَلَى حُبِّهِ Öz məhəbbətləri olmasına rəğmən təamlarını itam etdilər, ehsan etdilər. Kimə? Miskinən və yetimən və əsira. Bir miskinə, kasıb fəqirə, bir yetim şəxsə, bir də əsirə. Burada alə hubbihi, burada hubbihi məhəbbətinə rəğmən özlərinin iştahı olduğu halda da demək olar. Yəni o yeməyə özlərinin ehtiyacı var idi, iştahları çəkirdi. Belə də başa düşmək olar, amma daha zahir olan budur ki, Allaha olan məhəbbətdən söhbət gedir burada. Necə ki, buyururlar ki, ayələrin siyaqına, məzmununa baxanda da bunu başa düşmək olur. Və sonra həmin şəxslər Əhlül-Beyt aleyhissalam buyurur ki, وَإِنَّمَا نُطْعِمُكُمْ لِوَجْهِ اللّٰهِ Biz ancaq Allah rızası üçün sizə təam əta edirik. Ayədir bu, həmin İnsan surəsi 8-9-cu ayələr. İnnəmə nut'imukum livəcihilləh Biz sizi ancaq Allah rızası üçün bu neməti sizə əta edirik. Lə nuridu minkum cəzaən və lə şükura Bunun müqabilində biz sizdən hər hansısa bir qarşılıq və yaxud təşəkkür istəmirik. Biz bunu sizə əta etmədik ki, sizə nəsə gətirib bizə verəsiniz. Və yaxud da heç nə gətirməsəniz də ancaq təşəkkür edəsiniz deyə bunu sizə biz etmədik. Deməli, bu ayədən alacağımız ən mühüm nöqtə dərs budur ki, hətta ehsan eləyəndə, iftar verəndə, kiməsə nəsə bir yaxşılıq eləyəndə gözləmə ki, o sənə ya təşəkkür eləsin və yaxud bunun müqabilində sənə nəsə gətirsin, versin. Bəli, bu həm də onu göstərir ki, burada cəza sözü gəlib, qarşılıq. Bunu göstərir ki, insanlarda bir xəcalət hissi var, xəcalətdən çıxma hissi var. O da sənə nəsə bir yaxşılıq etməyi arzu edir. Amma məsumlar Əhlül-Beyt aleyhissalam buyurur ki, bizim məqsədimiz bu deyil ki, siz bunun qarşılığında bizə nəsə gətirib əta edəsiniz və yaxud da quru bir şəkildə təşəkkür edəsiniz. Biz sadəcə Allah rızası üçün sizə nemət veririk. Və bu dərs onu göstərir ki, İstər iftara dəvət eləyəndə, istər nəsə bir ehsan eləyəndə, insanlar qarşı tərəfdən heç nə ummasınlar. Qarşı tərəfdən nəsə umanda, qarşı tərəfdən həmin müqabili qarşılığı görməyəndə, onlara çox pis təsir edir. Amma işi Allah rızası üçün edəndə, Allahdan bunun əvəzini, əcrini, savabını umanda qiyamət günü, bu insanda həm də psixoloji cəhətdən rahatlıq yaradır ki, sabah həmin adam ona qarşı pis iş görsə də, yaxşılığın əvəzini pisliklə versə belə, yaxşılığından çıxmasa belə, yəni də onun, necə deyərlər, fikri rahatdır,
qəlbi aramdır, heç bir narahatçılığı yoxdur. Niyə görə? Çünki o şəxsə görə etməmişdi bunu, Allaha görə etmişdi. Allah dəqiq hesab aparandır. Qiyamət günü inşallah Teala onun əcrini və savabını lazımınca əta edəcək. Velhamdülillahi Rabbil alemin və sallallahu ala Muhammedin və alihi tahirin.